Xəzər dənizinin cənub istiqamətində dövlət sərhəddinin mühafizəsində olan sərhəd gözətçi gəmisi tərəfindən salyan reydi Karagedonov bankasının şimalında sahildən 8,3 metr məsafədə hərəkətsiz balıqçı qayığında iki nəfərin avar ilə kömək edin işarəsini göstərmələri müşahidə edilib. Sərhəd gözətçi gəmisi tərəfindən keçirilən xilas etmə tədbiri nəticəsində texniki nasazlıq səbəbindən dənizdə qalan MA-10-181 bort nömrəli Yamaha 40 mühərrikli balıqçı qayığı yedəyə alınıb və 2 nəfər balıqçı xilas edilib. Sahil mühafizəsinin hərbi qulluqçuları tərəfindən xilas edilən şəxslərin Neftçala rayonunun sakinləri 48 yaşlı Əril Rüstəmov və 27 yaşlı Elnur Cəfərov olmaları müəyyən edilib.